Şəhid Rzayev Üsal Tofiqoğlu 14 fevral 1996-cı ildə Şabran rayonunda anadan olub. 2015-ci ildə hərbi xidmətə yollanıb. Əskərlik zamanı nizam intizamı ilə fərqlənib, verilən tapşırıqları vaxtında yerinə yetirib. Hərbi xidmət dövründə 2016-cı ildə aprel döyüşlərində iştirak edib və Murovdağ silsiləsində xidmətini basa vurub. 20 sentyabr 2020-ci ildə Azərbaycan ordusunun üzvü olaraq müxtəlif döyüş tapşırıqlarını yerinə yetirib. Döyüş meydanında şücaət göstərərək bir neçə məntəqənin düşmən işğalından azad edilməsində iştirak edib. 14 oktyabr 2020-ci ildə Füzuli istiqamətində gedən döyüşlər zamanı qəhrəmancasına şəhid olub. Ruhum şad olsun şəhidim. Hüseyn, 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 Hüseyn.